olsun mənim dəyərli izləyicilərim və təbii ki, mən sürətlə arıqladım. Düz 78 kilodan düşdüm, 58 kilodan, düz 20 kilo arıqlamışam. Təbii ki, arıqlamağımın səbəbi də biri, mənim dəyərli dietoloqum Günan xanımdır. Öz gözəl qidaları ilə mənə baba elə sürətlə arıqlatdı. Çox kömək oldu mənə Günan xanımın. Minnətdarımı bildirəm, mənim dəyərli dietoloqum, canım mənim, yaxşı ki varsam, səni sevirəm. Qızlar, bu bir reklam deyil ha, həqiqətdir, valla həqiqətdir. Mənim dəyərli dietoloqum, səni sevirəm, Günan xanım, yaxşı ki varsan. Bax, mən belə incə-mincə, baxma, belə qız elədim. Bax.